Göyçaydə 4 otaqlı ev yanıb, belə ki, rayonun Çərəkə kəndində kənd sakini Etibar Musayeva məxsus 4 otaqlı mənzildə baş verən yanğının söndürülməsi üçün əraziyə Göyçay və Ucar dövlət yanğından mühafizə hissələrinin 4 yanğın söndürən avtomobili cəlb olunub. Hadisə zamanı ev və içərisindəki əşyalar tamamilə yanaraq külə dönüb. Hadisə zamanı xəsarət alan olmayıb. Yanğının hansı səbəbdən baş verdiyi hələ ki məlum deyil. Ev sahibinin sözlərinə görə ilkin ehtimala əsasən yanğına qısa qapanma səbəb olub. Gördüm, işləyirdim həyətdə, gördüm səs gəldi, partıldı, yığdım 101-i, yürüdük bura, gəlir, alışıb. Evdə çox şeylər, əşya hamısı yanıb, heç bir, heç nə çıxmayıb, hamısı yanıb.